Azərbaycandır. Bakı vaxtı ilə saat 20-dir. Azərbaycan televiziyasının efirində ASTV xəbəri izləyirsiniz. Buraxılışını Vəfa Seyidova təqdim edir. 24 oktyabr tarixinin əsas başlıqlarını təqdim etmək üçün ASTV Xəbər komandası olaraq yenidən qarşınızdayıq. Hər vaxtınız xeyir, əvvəlcə anonslar. Prezident İlham Əliyev Kazan şəhərində 16-cı BRICS samitinin Outreach BRICS Plus formatının ilk plenar iclasında çıxış etdi. Kazanda Azərbaycan Prezidenti İlham Əliyevin Ermənistanın baş naziri Nikol Paşinyanla görüşü keçirildi. Separatizmin izləri. Və Azərbaycan televiziyasında ilk dəfə olaraq bu görüntüləri tamaşaçılarımıza çatdırmaq imkanımız var. Erməni silahlarının Azərbaycan ordusundan qorunmaq üçün vaxtı ilə gizləndiyi bunkerlərdən eksklüziv görüntülər ASTV Xəbərdə. Ankara'da PKK tərəfindən törədilən terror aktına Türkiyə ordusu misilləmə cavab verdi. Həmçinin qardaş ölkədə təhlükəsizlik tədbirləri gücləndirildi. Təfərrüatlar Ankara'ya birbaşa bağlantıda. Avropa Parlamentində ölkəmizə qarşı növbəti qərəzli qətnamə qəbul edildi. Sərsəm iddialarla dolu dırnaqarası sənəd seçkilərlə tərkibi yenilənən təşkilatın çirkabdan təmizlənmədiyini göstərir. İsrailin təhdidlərinə rəsmi Tehrandan cavab gəldi. Ölkədə təhlükəsizliklə bağlı gərginlik isə artır. Bu, gözlənilən hücumun yaxınlaşması deməkdir. Hava kəskin dəyişir. Temperatur 4-6 dərəcə inəcək. Leysan olacaq, çaylardan sel keçəcək. Köhlənatlar növbəti çətin sınaqda. Qarabağ-Ajax qarşılaşmasına dəqiqələr qaldı. İndi isə təfərrüatlarıyla. Bugün Kazan şəhərində 16-cı BRICS samitinin Outreach BRICS Plus formatının ilk plenar iclası keçirilib. Prezident İlham Əliyev tədbirdə iştirak edib. Dövlətimizin başçısı Kazan şəhərində 16-cı BRICS samitinin Outreach BRICS Plus formatında iştirak etmək üçün Kazan Expo Beynəlxalq Sərgi Mərkəzinə gəldi. Outreach BRICS Plus formatının nümayəndə heyətləri başçıları, iştirakçılar birgə foto çəkdirdilər. Sonra 16-cı BRICS samitinin Outreach BRICS Plus formatının ilk plenar iclası işə başladı. Пожалуйста, слово президенту Республики Азербайджан. Прошу вас. Уважаемый Владимир Владимирович, уважаемые коллеги, дамы и господа, прежде всего хотел бы выразить благодарность президенту Российской Федерации Владимиру Владимировичу Путину за приглашение. Пользуясь случаем, хотел бы поздравить Российскую Федерацию с успешным председательством в БРИКС. Азербайджан – активный сторонник принципа многосторонности в международных отношениях, что было наглядно продемонстрировано нами в период председательства в движении неприсоединения в 2020-2023 годах. За 4 года председательства движение неприсоединения сделало большой шаг в своем институциональном развитии, значительно укрепила свое место в системе международных отношений. Опыт успешного председательства в движении помогает нам сегодня в качестве действующего председателя совещания по взаимодействию и мерам доверия в Азии. Используя свое географическое положение и создав современную инфраструктуру, Азербайджан превратился в один из важных транспортных и логистических центров Евразии. Транспортные коридоры Восток-Запад и Север-Юг проходят по нашей территории.
Все сегменты этих транспортных путей на территории Азербайджана успешно функционируют. На данный момент, ввиду резкого роста грузопотока через нашу территорию, мы инвестируем дополнительные средства в увеличение пропускной способности этих коридоров. В следующем месяце в Баку станет местом проведения крупнейшей международной климатической конференции COP29. Единогласное решение около 200 стран о проведении COP29 в Азербайджане – яркое свидетельство уважения и поддержки нашей политики. Мы уже вносим вклад в сотрудничество между глобальным югом и глобальным севером по климату и будем стремиться к достижению взаимопонимания как по вопросам, связанным с изменением климата, так и вопросам глобальной безопасности, верховенства международного права, невмешательства в дела друг друга, взаимного уважения. Благодарю за внимание. Спасибо большое, уважаемый господин президент. Да, действительно, вы совершенно точно отметили, что роль Азербайджана, особенно в развитии логистических коридоров, очень-очень важна. Но не только. Я думаю, что, имея в виду объем, растущий объем товарооборота с Россией, так же, как и с другими государствами БРИКС, тоже имеет существенное значение то, о чем говорил только что президент Казахстана. Хочу вам пожелать всего самого доброго. Спасибо большое. Bugün Rusiya Federasiyasının Kazan şəhərində keçirilən 16-cı BRICS sammiti əsasında Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev və Ermənistanın baş naziri Nikol Paşinyan arasında görüş olub. Görüşdə tərəflər ikitərəfli sülh gündəliyinin irəli aparılmasını, o cümlədən sülh sazişini, sərhədlərin delimitasiyası və demarkasiyasını, qarşılıqlı maraq doğuran digər məsələləri müzakirə ediblər. İki ölkənin xarici işlər nazirlərinə sülh və dövlətlərarası münasibətlərin qurulması haqqında saziş üzərində işlərin mümkün tez zamanda yekunlaşdırılması və imzalanması üçün ikitərəfli danışıqları davam etdirmək barədə təlimat verilib. Bəli, 16-cı BRICS sammiti bitdi. Ümumilikdə vacib görüşlər, müzakirələr və çıxışlarla yadda qaldı bu sammit. İndi biz yekun barədə sammitin hər gününə birbaşa şahidlik edən əməkdaşımız Vüsal Mətləbdən xəbər alacaq. Vüsal, Kazanda nələr baş verdiyini səndən eşidək. Günə necə yekun vuruldu? Axşamınız xeyir vəfa. Bəli, günə yekun vurmalı olsaq, Tatarstan paytaxtında beynəlxalq düzənin, qlobal düzənin yeni mərhələsinin başlanğıcına şahidlik etdiyimizi deyə bilərik. Bu qətiyyən mübaliğəli səslənmir, çünki BRICS samiti dünən keçirilən, eyni zamanda bugün keçirilən BRICS Plus Outreach formatında görüş, BRICS-in hansı ki genişlənməsini nəzərdə tutur. İki qütblü dünyaya keçidin başlanğıcı kimi şərh olunur əksər analitiklər tərəfindən. Baxmayaraq ki, bu iqtisadi platformadır, iqtisadi əməkdaşlıq əlaqələrini ilk növbədə realizə etmək imkanlarını nəzərdən keçirir. Ancaq biz liderlərin outreach görüşündə onların çıxışlarını izləmək imkanımız, dinləmək imkanımız oldu və aydın oldu ki, əlbəttə hər bir iqtisadi təşkilat geosiyasi dəyişikliklərə uyğun olaraq öz gündəliyinə müəyyən redaktələr eləyir. Və bu çıxışların əsas kontent analizi də təsdiqləyirdi ki, bugünkü təhlükəsizlik məsələləri, eyni zamanda toqquşmalar, hansı xüsusilə yaxın şərqdə baş verən toqquşmalar bütün liderlərin çıxışlarında demək olar ki, diqqət ayrılan məsələlər sırasındaydı. Türkiyə Prezidenti Rəcəb Tayyip Ərdoğanın çıxışında bir məqamı xüsusilə fərqləndirmək istəyərdik. İkinci Dünya Müharibəsindən sonra formalaşmış maliyyə və siyasi mexanizmlər faktiki olaraq özünü doğrultmur. Liderlərin toxunduğu, bu fikrin davamı olaraq qeyd edirik, liderlərin toxunduğu mühüm məqamlardan biri bu yeni düzən, hansı ki özünü doğrultmayan siyasi və maliyyə mexanizmlər dövrünü əvəz etməlidir. Bu BRICS-ə bağlı ola bilər.
Azərbaycan Prezidentinin çıxışında xüsusilə diqqət çəkən məqamlardan biri nəqliyyat məsələləri ilə bağlı idi və bu məqam Azərbaycanın həm qlobal şimal, həm qlobal cənubla əməkdaşlığında rolunu ifadə edirdi. BRICS-ə üzvlüklə bağlı Azərbaycan müraciət edib, ancaq ilk növbədə bu platformanı iqtisadi format, iqtisadi əməkdaşlıq platforması kimi qiymətləndirir. Günün əsas hadisələrindən biri şübhəsiz Azərbaycan və Ermənistan liderlərinin görüşüydü. Hansı ki, bununla bağlı müxtəlif səviyyələrdə gözləntilər, fikirlər səsləndirilirdi, amma rəsmi açıqlama yox idi. Bu görüş baş tutdu. Hələ Outreach görüşündə liderlər arasında müəyyən müzakirələrin aparıldığına şahidlik etmişdik. Daha sonra isə iki tərəfli qaydada görüş baş tutdu. Doğrudur, bundan öncə MDB dövlət başçılarının Moskvada keçirilən görüşündə, eyni zamanda iyulda Britaniyada, Londonda keçirilən görüşlərdə Ermənistan başnaziri iki tərəfli görüşdən imtina etmişdi. Ancaq faktiki bugün bu görüş baş tutdu və eyni zamanda qeyd etməliyik ki, Rusiya prezidentinin çıxışında Azərbaycan prezidentinin çıxışına istinadlar var idi. Xüsusilə nəqliyyat məsələləri ilə bağlı Azərbaycanın rolu yüksək qiymətləndirilirdi. Eyni zamanda Azərbaycan və Ermənistan liderlərinin bu formatda təması yüksək qiymətləndirilirdi. Ümumilikdə dediyimiz kimi BRICS formatı iqtisadi əməkdaşlıq platforması olsa da siyasi düzənin yeni mərhələsi kimi şərh olunur və Kazanda tarixi, yeni tarixi dövrün başlanğıcı baş verdi deyə bilərik. Azərbaycan üçün də bu belədir. Azərbaycan bütün platformalarda əməkdaşlığa açıqdır. Ancaq bu nəhəng platforma Azərbaycana yeni iqtisadi, xüsusilə iqtisadi və həm də paralel olaraq siyasi və təhlükəsizlik əlaqələri, imkanları, dividendləri vəd edir. Ümumilikdə günün xülasəsi barədə bizim Kazandan çatdıra biləcəklərimiz bu qədər. Söz yenidən sizdə. Bəli, əməkdaşımız Vüsal Mətrəb Kazandan BRICS sammiti ümumilikdə və bu sonuncu gündə nələr oldu, hansı çıxışlar oldu və hansı müzakirələrlə yadda qaldı bu son gün, bax, bu barədə ətraflı məlumatları çatdırdı. Separatizmin izləri. Və Azərbaycan televiziyasında ilk dəfə olaraq bu görüntüləri tamaşaçılarımıza çatdırmaq imkanımız var. Erməni silahlarının Azərbaycan ordusundan qorunmaq üçün vaxtilə gizləndiyi bunkerlərdən eksklüziv görüntülər ATV Xəbərdə. Oktyabr 2020-ci il, 44 günün vətən müharibəsinin 28-ci günü cəbhənin Ağdərə, Xocavənd, Füzuli, Hadrut və Qubadlı istiqamətlərində döyüş əməliyyatları davam edirdi. Azərbaycan ordusu tərəfindən Ermənistan silahlı qüvvələrinə məxsus silah, sursat və yanacaq ehtiyatları anbarları sıradan çıxarıldı. Kommunikasiya xətləri nəzarətə götürüldü. Mühüm yüksəkliklər azad olundu. Prezident İlham Əliyev nüfuzlu media kanallarına müsahibə verərək Bakının mövqeyini dünyaya çatdırmağa davam edirdi. Həmin gün dövlət başçısı Fransanın Figaro qəzetinə müsahibə verdi. Əməliyyatlar əsasən Qubadlı istiqamətində gedirdi. Azərbaycanın hava hücumundan müdafiə bölmələri Ermənistan hərbi hava qüvvələrinə məxsus döyüş təyyarəsini məhv etdi. Ermənistan tərəfi Gorus və Qafan rayonlarından raket və artilleriya qurğuları ilə Laçın və Qubadlını güclü atəşə tutdu. Böyük qələbədən Azərbaycan xalqını cəmi 16 gün ayırırdı. Bəli, indi isə uzun müddətli, daha doğrusu gün ərzində uzun müddətli anonsunu verirdi, az əvvəl də anonsunu izlədiniz. İndi həmin o eksklüzivimizi sizə təqdim edirik. Söhbət əlbəttə ki, məhz antiterror əməliyyatlarına qədər düşmənin gizləndiyi bunkerlərdən gedirdi. Bəllidir ki, vətən müharibəsindən sonra Qarabağ ərazisində qalan terrorçular sığınacaqlar qurub onların içərisində gizlənirdilər. Əslində, bir tərəfdən çirkli planlarının icrası üçün hücuma hazırlaşırdılar. Amma bir tərəfdən də orada gizlənirdilər, çünki məhz 30 il ərzində yaratdıqları mifi Azərbaycan ordusu məhv etmişdi. Bax, həmin ordudan qorxurdular deyə orada gizlənirdilər. Əməkdaşlarımız həmin o sığınacaqlardan birindən reportaj hazırlayıblar. Düşmən bunkerindən hələ heç yerdə yayımlanmayan eksklüziv görüntüləri indi sizə təqdim edirik. Müzik
Bunkerə çatmaq üçün əvvəlcə tikanlı məftillər və minalarla çirkləndirilmiş ərazini keçməlisən. Gördüyünüz bu qurğular hərbdə kirpi adlanır və tankların hərəkətini məhdudlaşdırmaq məqsədi ilə qurulub. Əsasən bu qurğulara Ağdərə rayonu ərazisində daha çox rast gəlinir. Diqqətimizi başqa bir məqam çəkdi. Bu qurğuların hazırlandığı materiallar. Diqqət edirsinizsə, bu kirpilər əsasən su artizan quyularının borularından hazırlanıb. Bu bir daha sübut edir ki, ermənilər torpaqlarımızı işğal etdikdən sonra ərazidə olan su artizan quyularını məhv edib və onların borularından bu cür maneələr hazırlayıblar. Bura isə vətən müharibəsindən lokal antiterror tədbirlərinə qədər olan dövrdə Qarabağda qalıb gizlənən erməni silahlarının sığındığı bunkerdir. Daxil oluruq bunkerə. Bunkerin divarları betonlandı və Azərbaycan televiziyasında ilk dəfə olaraq bu görüntüləri tamaşaçılarımıza çatdırmaq imkanımız var. Bunkerin içərisindəki bu otaq rabitə otaqdır. Çünki bütün naqillər bu otaqda birləşir və döyüş mövqeyləri ilə əlaqə bu otaqdan yaradılıb. Bunkerin içərisindəki bu böyük otaqda 10 hərbiçinin istirahəti üçün şərait yaradılıb. Diqqətimizi başqa bir məqam çəkdi. Hələ ki qeydlər aparılmamış bu qaytanlı kitabda dırnaqarası Arsaxın gerbi yer alır. Bütün otaqlarda ənənəvi olaraq erməni hərbçilərinə aid əsasən papaqlara daha çox rast gəlinir. Bu gördüyünüz papaq isə erməni zabitinə aiddir. Aval şəkilli bu dəliklər əslində hərbçilərin istirahəti üçün nəzərdə tutulub. Bu dəliyin hər birinin içərisində 4 hərbiçi istirahət edə bilib. Biz həmin bunkerin sol hissəsində, belə deyək, ən uç hissəsindəyik. Buradan artıq döyüş mövqeylərinə, səngərlərə yerlər var ki, artıq döyüş aparmaq üçün bu bunkerdən hərbi qulluqçular hərəkət edir. Ümumilikdə bunkerin, belə deyək, 3 geriyə və 10-a yaxın döyüş mövqeyinə çıxışı var. Elnur Tofiq, Elmin İsfəndiyarov, Rəşidə Zülfüqarova, Kamil Eldaroğlu, ATV Xəbər. Ankarada PKK tərəfindən törədilən terror aktına Türkiyə ordusu misilləmə cavab verdi. Həmçinin qardaş ölkədə təhlükəsizlik tədbirləri gücləndirildi. Təfərrüatlar Ankaraya birbaşa bağlantıda. Gözəl görünmək, səliqəli görünmək başda qadınlar olmaqla hər bir kəsin istəyidir və buna əslində cəhd də göstəririk. Müəyyən qədər də vaxtımızı sərf edirik. Amma bu parçaların, ümumilikdə geyimlərin ərsəyə gəlməsi ümumiyyətlə təbiətə asan başa gəlmir. Çünki biz gözəlləşdikcə təbiət çirkinləşir desək, təsəvvürünüzdə nə yaranar? Belə deyək, həmin gözəlliklər dünyanı əslində faciəyə sürükləyir. Söhbət dəb sənayesinin planetimizə, iqlimə vurduğu zərərdən gedir. Və özünü araşdıran əməkdaşlarımız maraqlı faktlara rast gəliblər. Araşdırmamız var, izləyək. Bəyəndik, aldıq. Dəbdən düşdü.
yenisini aldıq. Bu mövsümün dəbi nədir? Hansı rənglər üstünlük verməliyik deyə tez-tez axtarışdayıq. Bir dəqiqə, bu həmin geyimlər deyil? Başdan izah edək. Moda insanların həzz aldığı bir sektordur, amma təəssüf ki, bu sektorun qaranlıq tərəfi də var. Məhz tekstil tullantıları. Hər il tonlarla geyim tekstil tullantıları kimi atılır. Bu isə o deməkdir ki, həm ətraf mühit çirkləndirilir, həmçinin resurslara zərər vurulur. Mövzunu araşdırarkən bir neçə dəhşətli faktla rastlaşdıq. Bir pambıq köynəyin hazırlanmasında 2,7 mililitr. Bir cins şalvarın hazırlanmasında 7,5 mililitr su istifadə olunur. Bir cüt ayaqqabının torpağa qarışması nə az nə çox, düz 40 il çəkir. Bu arada bir ildə təxminən 80 milyard geyim istehsal edilir. Tullantılara gəldikdə isə bir nəfər orta hesabla 40 kilogram geyim atır. Araşdırmalara görə hər il okeanlara 500 tondan çox mikrofibr daxil olur və onun hissəcikləri paltarların yulması zamanı ayrılır. Yəni geyimlərin yulması belə 50 milyard plastik şüşə deməkdir. Bütün dünya üzrə insanlar 15 il əvvəl ilə müqayisədə 60% daha çox geyim alır. Bu isə istehsalatın sürətli artımı, həmçinin havanın çirkləndirməsi deməkdir. Amma bu hələ harasıdır. Çox təəssüflər olsun ki, son 30 ildə tekstil sənayesi daha ucuz məhsullar istehsal etməyə başlayıbdır və bu məhsulların içərisində əlbəttə ki, polyester kimi süni materiallar da daxil olmaqdadır və onların deməli, tullantılarının emal olunması buna görə də daha çox problemlər yaradır. Çünki polyester süni bir material olduğu üçün o ətraf mühitdə çox gec parçalanır və torpağı, suyu uzun müddət çirkləndirir. Tekstil tullantıları poligonlara atılan ümumi tullantıların ən az 30%-ni təşkil edir. Hətta ehtimal olunur ki, məsələn, dəb sənayesi ətraf mühitdə neft hasilatı və emalından sonra ikinci ən böyük mənfi təsiri göstərir. Bəs ümumi vəziyyət nə dərəcədə kəskindir? Azərbaycanda bu tullantıları minimuma endirmə istiqamətində hansı işlər görülür? Geyim qida məhsulları qədər sürətli parçalanmır, hətta təbii materialdan hazırlansa belə. Çünki onlar geyimə çevrilməmişdən əvvəl istehsalat prosesində çox sayda qeyri-təbii prosesdən keçir. Amma məhz Azərbaycanda olan təcrübə bir çox ölkənin diqqətini çəkir. İstehsal sonu olan qalıqların kiloqram olaraq dəyişir. Məsələn, minimum 200 kiloqram, maksimum 400 kiloqrama qədər çatır. Biz istehsalat qalıqlarından sonra həmin belə deyək də müəyyən kiloqram əsasında yeni istehsalata veririk. Bu təbii ki, birbaşa həm iqlimə təsirini azaldır. Nəticədə iqlimə tullantıların belə deyək də tamamilə azalmasına gətirib çıxarır. Yəni, bugün ağlımıza belə gəlməyəcək, hətta xırda detal kimi yanaşdığımız məsələlər birbaşa iqlim dəyişikliyinə, beləliklə kainatın məhvinə gətirib çıxaran problemlərdir. Bu problemlərin qarşısının alınması üçün dövlətlər müxtəlif layihələr reallaşdırır, qlobal əhəmiyyətli görüşlər keçirirlər, məsələn, COP kimi. Bu il isə dünyanın iqlim dəyişikliyi ilə bağlı narahatlığı Azərbaycanda müzakirə olunacaq. Əsas diqqət yetiriləcək mövzulardan biri isə məhz vitrin arxasında göz qamaşdıran ekoloji fəlakətdir. Rəhil Rafiq qızı Novruz Kazımov, Xəlil Dəliyev, ATV Xəbər. İndi isə Azərbaycanın yaşıl enerjiyə keçidini dəstəkləyən layihədən Xızı Absoron Külək Elektrik Stansiyasından danışacaq. Ümumi gücü 240 megavat olan layihənin tikintisi davam etdirilir. Stansiyanın avadanlıqları artıq ölkəmizə gətirilib və Bakıdadır. ...2025-ci ildə istifadəyə veriləcək Xızı Abşeron Külək Elektrik Stansiyasının pərləri artıq Bakıya gətirilib. Gətirilən 12 ədəd pər qanadı 4 turbina aiddir. Digər turbinlərin komponentlərinin də qrafika uyğun gətirilməsi nəzərdə tutulur. Pərin birinin uzunluğu 84 metrdir və ümumilikdə o quraşdırılacaq qurğu özü təxminən yer səthindən 100 metrdən artıq hündürdə olacaq və 84 metrdə onun pəri olacaq və xüsusi olaraq qeyd eləmək lazımdır ki, Abşeron ərazisində 12 belə turbinin quraşdırılması, Xızı ərazisində isə 25 belə turbinin quraşdırılması nəzərdə tutulub
6 ədəd turbinlərin artıq bünövrəsi də hazırdır. Turbinlər ilk olaraq Abşeron ərazisində quraşdırılacaq və ilk 8 turbin həmin ərazidə yerləşdiriləcək. Turbinlərin hər birinin gücü 6,5 MW təşkil edir. İlkin hesablamalara görə dəyəri təqribən 300 milyon dollar olan stansiya illik 1 milyard kilovat saata yaxın elektrik enerjisi istehsal edəcək. Bu isə 220 milyon kubmetr təbii qaza qənaət deməkdir. 400 min tondan çox karbon emissiyasının atmosferə atılmasının qarşısını alacaq. Layihə demək olar ki, xarici investisiya hesabına həyata keçirilir. OPEC layihəni maliyyələşdirmək üçün Səudiyyə Ərəbistanının ACWA Power şirkətinə 50 milyon dollar məbləğində kredit ayırıb. 240 megawattlık Abşeron Kızı rüzgar projesi Aquapower'ın Azerbaycan'daki ilk projesi. Ama inşallah bu son projesi de olmayacak. Şu anda üzerinde çalıştığımız çeşitli projeler var. Bunlar pil projeleri, enerji storage diyoruz projesi. Offshore projeleriyle ilgileniyoruz, bakıyoruz Hazar Denizi'ndeki. Aynı zamanda deniz suyundan su arıtma projeleriyle de ilgileniyoruz. 36 hektar ərazidə inşa edilən stansiyanın 2025-ci ildə tam istismara verilməsi proqnozlaşdırılır. Fidan Mahmudova, Nuran Ələkbərli, Nigar Etibar, ASTV Xəbər. İsrailin təhdidlərinə rəsmi Tehrandan cavab gəldi. Ölkədə təhlükəsizliklə bağlı gərginlik isə artır. Bu, gözlənilən hücumun yaxınlaşması deməkdir. Yaxın şərqdəki müharibə gündəmi ilə davam edirik. İsrail Livan sərhədində silah səsləri səngimir. İsrail ordusu Livanın cənubundakı Udeysə kəndi istiqamətində irəliləməyə çalışsa da, Hizbullahın ciddi müqaviməti ilə üzləşib. Hücumun qarşısının alındığını açıqlayan hərəkat, İsrailin itkilər verərək geri çəkildiyini, qarşı tərəfə məxsus tankın vurulduğunu bildirib. İsrail müdafiə qüvvələri isə Livandan bu ölkə istiqamətində atılan daha 5 raketin qarşısının alındığını açıqlayıb. Bundan bir qədər Hizbullahın İsrail ərazisindən kütləvi raket hücumu 4 nəfərin yaralanmasına səbəb olmuşdu. Bu arada Fransanın paytaxtı Parisdə Livana yardım konfransı keçirilib. Toplantıda iştirak edən 70-dən çox ölkə Beyruta 1 milyard dollarlıq yardım vəd edib. Toplanacaq vəsaitin 80%-i humanitar yardımlara, 200 milyon dolları isə Livan ordusuna hərbi yardıma sərf olunacaq. İsrail ordusu Qəzzada qaçqın düşərgələrinə də hava zərbələrini davam etdirir. Yenə mülki insanlar bombardmanların qurbanı olub. Əl-Cəzirənin məlumatına görə anklavın mərkəzində Nüseyrət qaçqın düşərgəsinin ərazisində köçkünlərin məskunlaşdığı məktəb hədəf alınıb. Hücum nəticəsində 4 uşaq olmaqla 17 fələstinli həlak olub. 40-dan çox adam yaralanıb. Sözü gedən əraziyə bir neçə raketin atıldığı bildirilir. Son sutkada Qəzzaya hava hücumları 55 nəfərin həyatına son qoyub. Ümumilikdə bir il ərzində anklavda hərbi əməliyyatlar nəticəsində 42 mindən çox fələstinli həlak olub. Yaralıların sayı 100 min ötüb. İrana İsraildən hücum yaxınlaşır mı? İran və onunla əlaqəli son baş verənlər hər kəsdə bu sualı yaradır əslində. Təl-Əvivin son təhdidlərinə rəsmi Tehranın adekvat cavabları da oldu. Bütün bunlarla bağlı ətraflı məlumat almaq üçün biz indi Tehrana birbaşa bağlanırıq. Türkiyənin A Haber telekanalının müxbiri Əkbər Qarabağ bizə son məlumatları çatdıracaq. Əkbər, buyurun, eşidirik sizi. Vəfa, hər vaxtınız xeyr olsun. 3 həftədən uzun bir müddətdir İsrailin İrana hücum etməsi gözlənir və bu sürə uzadıqca İrandakı gərginlik daha da artır. Bunu həm insanların davranışlarında və həm ölkə yetkililərinin açıqlamalarında açıq bir şəkildə görmək mümkün. Bugün İran bir kəz daha İsraili xəbərdarlıq etdi. İnqilab keşiklərinin baş komandarı Hüseyin Səlami İsrail iqtisadiyyatının önəmli dərəcədə dənizə bağlı olduğunu, İranla İsrail arasında yaşanacaq olası savaşda İsrailin məğlub olacağını ifadə etdi. İranlı komandər aynı zamanda bir neçə gün əvvəl ABŞ-ın İsrailə verdiyi TAD isimli hava savunma sistemləri məsələsindən də toxunaraq bu sistemlərin İsraili qoruyamayacağını və qorumaqda yetərsiz qalacağını ifadə etdi. Söz gedən ordunun önəmli bir digər komandəri olan Məhəmməd Əli Cəfəri
İsrail'in İran'a yönelik olası saldırısının aynen April ayında olduğu kimin küçük miqyaslı olacağını, ölçekli olacağını ve geniş çapta İsrail'den İran'a karşı bir saldırı olacağını düşünmediklerini, ihtimal vermediklerini ifade etti. Bugün aynı zamanda Qatar'ın en önemli hava yolu olan Qatar Airways, İran, Irak ve aynı zamanda Livan'a yönelik uçak seferlerini durdurdu ve buna da gerekçe olarak yakın şehirdeki vaziyeti gösterdi. Dünen de yine Türkiye'den Türk Hava Yolları ve Pegasus Hava Yolları İran seferlerini durdurmuştu ve bu da İran'da işte İsrail'in o gözlenilen saldırısının yakın olduğu şeklinde yorumlanmıştı. İsrail İran'a ne zaman saldıracak ve bu ne ölçekte ve miqyasla olacak, bu tartışılmaya ülkede mübahise edilmeye devam ediyor. Ancak bu mesele, bu sürenin uzaması sadece insanları gerginleştirmiyor, aynı zamanda piyasalarda da ciddi oranda bir gerginlik söz konusu. Öyle ki son 3 haftadır sürekli bir şekilde İran borsası düşerken ülkedeki döviz fiyatları sürekli bir şekilde yükselmeye devam edir. Aydındır, teşekkürler Ekber, minnettarıq. Bəli, A Haber telekanalının müxbiri Ekber Qarabağ bizə son məlumatları çatdırdı. Çünki Tel Aviv'in təhdidləri var idi İrana qarşı və bu təhdidlərdən sonra hücum mu yaxınlaşır deyə bir sual yaranmışdı və bu ətrafda öz gözləntilərini və kütləvi informasiya vasitələrində yayılan xəbərlər əsasında məlumatları bizə çatdırdı. Biz isə davam edirik. Ötən gün qardaş ölkə Türkiyədə terror hücumu yaşadıq. Ankara'da PKK tərəfindən ötən gün törədilən terror aktına Türkiyə ordusu misilləmə cavab verib. İraqın şimalında və Suriyada terror təşkilatının çox sayda mövqeyi vurulub. Bu arada Türk Aviasiya və Kosmik Sənaye şirkətinə terror hücumunda yaralananların bir qismi evə buraxılıb. Həmçinin qardaş ölkədə təhlükəsizlik tədbirləri gücləndirilib. İndi biz Ankara'ya bağlanırıq. Son məlumatları Türkiyə təmsilçimiz Yalçın Tahiroğlu bizə çatdıracaq. Yalçın, buyurun, eşidirik sizi. Son vəziyyət necədir? Bəli, Vəfa, ilə son məlumatdan başlamaq istəyirəm. Qazandakı BRICS zirvə toplantısında iştirak edən Türkiyə prezidenti Rəcəb Tayyip Erdoğan bir qədər əvvəl ölkəyə qayıtdı və elə qayıdan kimi İstanbul havalimanında təhlükəsizlik zirvəsini topladı. Həmin toplantıda ölkənin müdafiə, daxili işlər, xarici işlər nazirləri, hərbi strukturların rəhbərləri, digər rəsmi şəxslər iştirak etdi. Bu toplantı olduqca mühümdür, çünki bəzi təhlükəsizlik üzrə mütəxəssislər belə bir fikir ifadə edirlər ki, dünən baş verən terror aktı yeganə olmaya bilər. Başqa terror aktları planlaşdırılmış ola bilər və elə bu təhlükənin qarşısını almaq üçün Türkiyə hökumətinin, dövlətin atacağı addımlar həmin toplantıda müzakirə mövzusu idi. Yaralılar haqqında məlumat vermək istəyirəm. 22 nəfər yaralanmışdı dünən terror aktı nəticəsində. Onlardan 8-i bugün evə buraxılıb. Bir nəfərin vəziyyəti ağırdır və o da daxil olmaqla 14 nəfərə həkimlər tərəfindən tibbi yardım göstərilməyə davam edir Ankaranın müxtəlif xəstəxanalarında. Dünən terror aktı nəticəsində şəhid olan 5 nəfər bugün Ankarada torpağa tapşırıldı. Həmin dəfn mərasimlərində iştirak edən Türkiyə parlamentinin sədri Numan Kurtulmuş, vitse-prezident Cevdet Yılmaz və digər rəsmi şəxslər də terrorun Türkiyəni sındıra bilməyəcəyini, Türkiyənin inkişafının qarşısını ala bilməyəcəyinə dair mesajlar verdilər. Həmin bənzər mesajları da Prezident Erdoğan Kazandakı çıxışında vermişdi. Terrorçuların kimliyi müəyyənləşdirilib, şəxsiyyəti demək istəmirəm, çünki bu cür hadisəni törədən insanların şəxsiyyəti olmur. Onların kimliyi müəyyənləşdirilib və PKK terror təşkilatına mənsub olduqları bildirilir və təbii ki, Türkiyə hökumətinin də PKK-ya qarşı cavabı da artıq gecikmədən özünü göstərdi. Elə dünən gecə saatlarında hərbi hava qüvvələri İraqın və Suriyanın şimalındakı PKK mövqelərinə zərbələr endirdilər. Bugün Müdafiə Naziri Yaşar Gülər bildirdi ki, 47 hədəf məhv edilib və məhv edilən terrorçuların sayı isə 59-a çatıb. Təbii ki, terrorun hədəfi ölkədə təşviş yaratmaq, birliyi pozmaqdır. Amma Türkiyədəki bu havadan onu görürük ki, həm cəmiyyətdə birlik, həm siyasi qüvvələr, xalq, dövlət, ordu, birliyi onu göstərir ki, bu terror aktı da layiqli cavabını alacaq və Türkiyə ordusu terrorla mübarizəni son terrorçunu məhv edənə qədər davam etdirmək əzmindədir. Vəfa, hər halda ki, Ankaradan çatdıra biləcəklərim bundan ibarətdir, söz sizdədir.
Əməkdaşımız Yalçın Dahiroğlu bizimle birbaşa bağlantıda. Məhz Ankara'da ötən gün yaşanan terror aktı zamanı nəticələr barədə, aqibət barədə yaralıların və ümumiyyətlə həmin o terrorçuların kimliyinin bəlli olması barədə son məlumatları, son xəbərləri çatdırdı. Biz isə çox uzaqlaşmadan elə region ölkələrinin gündəmi ilə davam edər, Gürcüstana nəzər salacaq. Çünki Gürcüstan üçün vacib sınağa çox az, bir gün qalıb cəmi. Sabah ölkədə parlament seçkiləri ilə bağlı sükut günüdür. Bugün isə Qərbin təzyiqlərinə cavab bəyanatları davam etdi. Bu haqda indi hazırda bizimlə Tbilisi'dən birbaşa bağlantıda olan xüsusi müxbirimiz Ruslan Həsənov mövzunu davam etdirəcək, son məlumatları bizə çatdıracaq. Ruslan, buyurun, eşidirik sizi. Vəfa, bugün Başnazir İrakli Qobaxidze və Parlamentin sədri Şalva Papuaşvilinin maraqlı açıqlamaları Gürcüstan gündəmindədir. Əsas mövzu yenə seçkilər və ölkənin iqtisadi göstərişləri ilə bağlı olub. Cəmiyyətdə belə bir sual formalaşmışdı ki, baş verən son proseslərə Rusiyanın da təsir ola bilərmi? Amma Başnazir İrakli Qobaxidze Euronews telekanalına müsahibəsində bu suala aydınlıq gətirdi. O bildirdi ki, Rusiyanın Gürcüstanda keçirilən seçkilərə heç bir təsiri yoxdur. Çünki ölkədə onun təsir edə biləcəyi media və siyasi partiyalar yoxdur. Ona görə də Rusiya Gürcüstanda planlaşdırılan seçkilərə heç bir təsir göstərə bilməyəcək. Elə dünən aksiyada da Başnazir İrakli Qobaxidzenin səsləndirdiyi fikirlər bugün gündəm olub. O qeyd etmişdi ki, 2030-cu il üçün biz Avropa İttifaqına yalnız ləyaqətlə, xristiyanlığa, kilsəyə və əxlaqa hörmətlə, müstəqillik və suverenliklə üzv olacağıq. Avropaya, Avropa İttifaqının siyasətçilərindən və rəsimlərindən tez-tez eşitdiyimiz ədalətsizlik yaraşmır. Avropaya xristiyanlığın qaydalarını rədd etməsi yaraşmır. Avropaya LGBT təbliğatı yaraşmır. Avropaya qeyri-şəffaflıq və başqasının suverenliyinə hörmətsizlik yaraşmır. Biz Avropaya ancaq firavanlıqla gedəcəyik. Gürcüstanı Avropa İttifaqına yalnız yüksək gəlirli ölkə olduqdan sonra qəbul edə bilərlər. Buna görə də bugün baş nazir həmçinin ölkənin iqtisadi göstəricilərindən də danışıb, amma daha ətraflı məlumatı parlamentin sədri Şalva Papuaşvili sosial şəbəkədə yazıb, o Beynəlxalq Valyuta Fondunun hesabatına əsasən qeyd edib ki, 2024-2029-cu illərdə Gürcüstan Avropa ölkələri arasında ən yüksək iqtisadi artıma malik olacaq. Gürcü arzusunun hakimiyyəti dövründə iqtisadiyyat 3 dəfə artıb. Sonda onu da diqqətinizə çatdırım ki, bütün bunların fonunda rəsmilərdən gələn açıqlamalarda bildirilir ki, müxalifət ölkəyə xaos gətirməyə çalışacaq, amma buna imkan verilməyəcək. Sülhün qorunması üçün hər şey ediləcək. Tbilisi'dən təqdim edəcəklərimiz bunlar idi. Vəfa. Əməkdaşımız Ruslan Həsənov Tbilisi'dən birbaşa bağlantıdaydı və sükut gününə son bir gün qalmış, son vəziyyətlə bağlı səslənilən fikirlərlə bağlı, ümumiyyətlə bəyanatlara qarşı verilən cavab bəyanatları ilə bağlı son məlumatları çatdırdı. Bəli, göründüyü kimi qonşu tarixi seçki qarşısındadır. Gürcü xalqı mühüm seçim etməlidir. Qərbin bu ölkədə demokratiya oyunu oynadığı bir dövrdə bu seçkinin mühüm əhəmiyyəti var. Bu barədə hakim Gürcü Arzusu Partiyasının fəxri sədri Bidzina İvanişvili danışıb. Cənubi Qafqazda gərginlik. Görünən odur ki, bugün Qərb məhz bunun üçün çalışır. Elə Gürcüstanda da baş verənlər bunun bariz nümunəsidir. Parlament seçkiləri ərəfəsində Qərbin təzyiqləri getdikcə artmaqdadır. Hakim Gürcü Arzusu Partiyasının fəxri sədri Bidzina İvanişvili İmedi televiziyasına verdiyi müsahibədə bu məsələlərə aydınlıq gətirdi. Bizim regionda çox ağır müharibə davam edir. Dost dövlətimiz olan Ukrayna Rusiya ilə müharibə aparır. 2008-ci ilə hamı xatırlayır. Çox çətin günlər keçirdik. Bugün də bir çox bəyanatlar verilir. Biz Rusiya ilə müharibəni qarşısını almaq üçün hər şey edirik. Qərb siyasətçiləri deyirdilər ki, Ukraynaya silah, pul və bütün vəsaiti verəcəyik, amma işçi qüvvəsi yalnız Ukraynada olmalıdır. Əlbəttə ki, bu 2008-ci ildə planlaşdırılırdı. Gürcüstan və Ukrayna bunun üçün saxlanıldı. Buna görə NATO-ya qəbul edilmədik. Avropa İttifaqının Gürcüstanla bağlı həqiqəti əks etdirməyən yalan məlumatlarla dolu bəyanat verməsi, rəsmi Tbilisiyə qarşı sanksiyalar tətbiq edəcəyini bəyan etməsi Gürcüstan demokratiyasına zərbə kimi qiymətləndirilir. Həmçinin ölkədə ikinci cəbhə açılması üçün maliyyələr ayrılır. Bir təşkilat və hər hansı qəhətə əcnəbi ölkədə pul xərcləyir. Biz nə üçün xərclədiyini bilməməliyik? Deyək ki, o pulla fermerlərə, təbabətə, əkinçiliyə kömək edilir. Lakin həmin qurumlar bu pulların nə üçün xərclədiklərini gizlətmək istəyirlər. Düşünürəm ki, əksinə, Gürcüstan iqtisadiyyatının dirçəlişini maliyyələşdirən niyə bu pul haqqında danışmaqdan utanmalıdır? Əksinə, bu zaman onlar Gürcü xalqın sevgisini qazanacaqlar.
Müsahibədə o da vurğulandı ki, yaxın şərqə çox yaxın olan Gürcüstan son dərəcə dəqiq olmalı və səhv etməməlidir. Yoxsa fəlakət qaçınılmaz olacaq. Bir sözlə, Qərbin Cənubi Qafqazın hazırki geosiyasi arxitekturasını dəyişdirməyə çalışdığı bir dövrdə Gürcü xalqı çox mühüm bir seçim etməlidir. Röya Qarabağlı, ASTV Xəbər. Qərbin, ümumilikdə Avropa İttifaqının və İttifaqı üzv ayrı-ayrı ölkələrin, region ölkələri ilə deyəsəm problemi var. Ya da çirkli planlarını icra etmək istəyir. Çünki Avropa Parlamentində yenə qərəzli müzakirələrdən sonra ölkəmizə qarşı qətnamə qəbul edilib. 453 deputatın lehinə səs verdiyi sənəddə Azərbaycana qarşı sərsəm, yəni güya ölkəmizdə insan haqlarının pozulması ilə bağlı iddialar yer alıb. Bu qətnamənin hər hansı bir əhəmiyyəti, gücü varmı? Azərbaycan öz haqq yolundan dönə bilərmi? Bu döndərə bilərmi? Əlbəttə ki, yox. Mövzunu Qərbi Avropa ölkələri üzrə təmsilçimiz Elzar Ağayev Brüsseldən davam etdirir. Bir neçə ay bundan əvvəl Avropa parlamentinə baş tutmuş seçkilərdən sonra inan var idi ki, yeni parlament heyəti üçün əsas prioritetlərdən biri Avropa parlamentinin rüşvətə bulaşmış imicini təmizləməkdən ibarət olacaq. Düzdür, burada o qədər çox rüşvət faktı var idi ki, onu tamamilə təmizləmək olmaz, amma ən azı buna cəhd etmək olardı. Digər ki, son baş verən proseslər göstərir ki, yeni parlament əksinə rüşvət və qaralama işlərində köhnə heyətin rekordlarını təzələməyə doğru gedir. Avropa parlamentində aparılmış son müzakirələr zamanı cibləri erməni lobbisinin əli ilə dolan bəzi parlamentarilər yenə də Azərbaycanı hədəfə almağa çalışdılar. Ölkəmiz insan hüquqları, ifadə azadlığı kimi mövzularda qondarma iddialarla ittiham edildi. Danışanların ilk kəlməsindən hiss olunurdu ki, Azərbaycandan, Cənubi Qafqazdan xəbərsizdilər və erməni lobbisinin əllərinə verdikləri mətnləri əzbərləyiblər. Başqa sözlə, Avropa Parlamenti son illərin ənənələrinə sadiqdir. Sifariş ver, kimi istəyirsən qaralayaq, puluna minnət. Azərbaycana qarşı Avropa Parlamentində ciddi təzyiq cəhdləri var. Bu şübhə doğurmur. Erməni lobbisi hələ də Avropa Parlamentində güclüdür. Eva Kailin korrupsiya qalmaqalından sonra Avropa Parlamentinin bir institut olaraq imicini xilas etmək üçün kampaniya başlamaq cəhdləri var idi. Amma hələ də pul müqabilində çıxış edən üzvlər varsa, bunu bacarmaq mümkün olmayacaq. Unutmaq olmaz ki, yeni parlamentin tərkibində ifrat sağçıların sayı artıb. İfrat sağçılar bir çox hallarda qeyri-sağlam əməkdaşlığa isti baxırlar. Ona görə də bu parlamentdə də yeni rüşvət qalmaqalları ortaya çıxsa və onlar erməni lobbisi ilə bağlı olsa, mən buna təəccüblənmərəm. Bu dəfə iş yerləri və sosial hüquqlar üzrə Avropa komissarı Lüksemburglu Nicholas Schmidt qabağa verilmişdi. Komissarın mənsub olduğu ölkəni vurğulamaq ona görə vacibdir ki, tarixi qələbəmizdən sonra cırtlan Lüksemburgun Azərbaycana qarşı boyundan böyük ittihamlarını hər kəs yaxşı hatırlayır. Elə ona Müzəffər Ali Başkomandanın özünə məxsus cavabını da. Sizə deyə bilərəm ki, müharibədən sonra Avropa İttifaqına üzv cəmi bir ölkə var ki, onun xarici işlər naziri özünə Azərbaycan barədə çox uyğun olmayan fikirlər söyləməyə rəva görüb. Biz demək olar ki, səssiz qaldıq. Yalnız bizim xarici işlər nazirliyimiz cavab verdi. Çünki biz bu ölkədən çox qorxurduq. Mən də sizə, bizə amansızcasına hücum edən bu ölkədən çox qorxmağa məsləhət görürəm. Mən bütün rəsmi şəxslərimizə dedim ki, səssiz qalsınlar. Əks halda onlar gəlib bizi işğal edərlər. Bilirsiniz bu hansı ölkədir? Bu ölkə Lüksemburg adlanır. Sadəcə müqayisə üçün sizə deyə bilərəm ki, bizim azad etdiyimiz ərazilər 4 Lüksemburg ərazisinə bərabərdir. Ona görə də Lüksemburgun xarici işlər naziri yaxşı olardı, öz qayğısına qalsın. Avropa Parlamentinin qəbul etdiyi qərəzli qətnamədə bir neçə dəfə COP29-a vurğu edilməsi isə göstərir ki, parlamentarilər narahat edən nə siyasi məhbus, nə ifadə azadlığı məsələsidir. Bu qətnamə də COP29-a qarşı son aylarda qərbdə start götürmüş səlib yürüşünün bir parçasıdır. Bunların dərdi insan hüquqları və siyasi həbslər olsaydı,
Öncə Makron hakimiyyətinin Yeni Kaledoniyadakı repressiyasına nəzər yetirər, Fransa ilə bağlı qətnamə qəbul edərdilər. Korrupsiyaya bulaşmış biabırçı siyasi institutun qətnaməsi isə heç bir çəkiyə malik deyil və yalnız erməni lobbisindən aldıqları vəsaitin qəbzi rolunda bəlkə qiymətli ola bilər. Elizar Ağayev, Azərbaycan Televiziyasının Qərbi Avropa Bürosu, Brüssel, Belçika Krallığı. Ölkə gündəmi ilə davam edək. 2026-cı ilə kimi ali təhsil müəssisələrinə qəbul planını 75 minə çatdırılması nəzərdə tutulub. İxtisaslarla bağlı isə istiladlar aparıla bilər. Yaşıl Sistem Azərbaycan Festivalının açılış mərasimində bu barədə məlumat verən Elm və Təhsil Naziri Emin Əmrullayev həmçinin köhnə təmirli məktəblərin bərpası prosesindən də danışıb. Məktəblərin təmiri ilə bağlı məsələ diqqətdədir və hər il bu istiqamətdə xeyli iş görülür. Elm və Təhsil Naziri bu barədə danışdı. Son yalnız mən sizə 5 ildə deyə bilərəm ki, 550-dən artıq modul məktəbləri də saysaq, ya yenidən tikilib, ya əsaslı təmir olunub, ya da belə deyə də qəzalı vəziyyətdən çıxarılıb. Yəni 550 sayı kifayət qədər böyükdür. Hər il təxminən biz 50-70 məktəbi yenidən tikirik və digərlərini təmir edirik. Bir də nəzərə almaq lazımdır ki, illər keçdikcə əvvəldən tikilmiş məktəblər də köhnəlir. Nazir həmçinin ali təhsilin bakalavriyyat və magistratura səviyyələri üzrə ixtisasların yeni təsnifat layihəsi mövzusuna da toxundu. Vurğuladı ki, bu sahədə islahatlar vacibdir. Əslində bu texniki bir dəyişikliklər idi, çünki belə böyük bu dərin islahat deyil bu mərhələdə. Çünki biz bilirsiniz ki, bir neçə ikili diplomlar həyata keçiririk və ayrı-ayrı ölkələrdə ixtisaslar fərqli olduğu üçün sırf qanunvericiliyimizi uyğunlaşdırmaq üçün buna getmişik. Amma mənə görə bəli, ixtisaslarla bağlı bizim köklü islahatlara və yaxud da əsaslı deyək, köklü biraz daha güclü də ondan biraz az islahatlara ehtiyacımız var və buna bir də mütəmadi olaraq baxmalıyıq. Nazir bütün bunlar barədə Yaşıl Sistem Azərbaycan Festivalının açılış mərasimində danışdı. Sistem Azərbaycan layihəsi məktəblilərin diqqətini yaşıl texnologiyalara yönəldilməsinə xidmət edir. Festivalın final mərhələsinə ümumilikdə 244 komanda üzrə 900-dən çox iştirakçı qatılıb. Böyük Britaniya, Türkiyə, Pakistan, Türkmənistan, Qazaxıstan, Çexiya, Slovakiya və ABŞ daxil olmaqla 15 ölkə yarışda təmsil olunur. Zəhrə Rzayeva, Emin Əhmədzadə, Orxan Qaybov, ASTV Xəbər. Hava haqqında məlumatı da diqqətinizə çatdıraq, çünki ölkə ərazisində hava şəraiti yenidən dəyişəcək, temperatur 4-6 dərəcə enəcək. Oktyabrın 26-sından Bakıda və Abşeron yarımadasında arabir yağış yağacağı, bəzi yerlərdə leysan xarakteri olacağı ehtimalı var. Bölgələrə gəlincə sabahdan şərq rayonlarında, ayın 26-sından isə şimal və qərb rayonlarında hava şəraitinin qeyri-sabit keçəcəyi, fasilələrlə yağış yağacağı ehtimalı var. Ayrı-ayrı yerlərdə dolu düşəcəyi, dağlıq ərazilərdə qar yağacağı da gözlənilir. Çaylarda suluğun artacağı, qısa müddətli daşqın və sel keçəcəyi proqnozlaşdırılır. Və gələk futbol sevərlərin maraqla gözlədiyi xəbərə. Köhlən atlar növbəti çətin sınağındadır. Belə ki, UEFA Avropa Liqasında mübarizə aparan Qarabağ 3-cü turda Niderlandın Ajax komandasını qəbul edir. Oyun Tofiq Bəhramov adına Respublika stadionunda keçirilir. Artıq təxminən bir neçə dəqiqədir oyun başlayıb. İndi biz həmin arenaya bağlanırıq. Əməkdaşımız Fuad Eldarov görüşlə bağlı ən son məlumatları çatdıracaq. Fuad, buyurun, eşidirik sizi. Axşamınız xeyirli olsun. Tofiq Bəhramov adına Respublika stadionundan salamlayıram sizləri. Bəli, sizin də qeyd etdiyiniz kimi artıq qarşılaşmanın startı verilib. UEFA Avropa Liqasının 3-cü turu çərçivəsində təmsilçimiz Qarabağ Niderlandın adlı sanlı titullu və Avropada səs gətirən komandalarından biri Ajax-la üz-üzə gəlir. Artıq qarşılaşmanın startı verilib, 2 dəqiqə artıq geridə qalıb. Arxamdan isə gördüyünüz kimi azarkeşlər artıq meydana gəlməkdə davam edirlər. Bugün bu stadion, Tofiq Bəhramov adına Respublika stadionunun bütün arenaları dolu olacaq. Çünki qarşılaşmaya maraq böyüdür, bu da anlaşılandı. Çünki təmsilçimiz birinci turda, eləcə də ikinci turda xalsız qalmışdı və bugün Ajax-la qarşılaşmada Qarabağ komandası xal götürməyə ən az bir xala ümid edəcək və ümid edirik ki, təmsilçimiz bunu bacaracaq. Qarşılaşma başlamasına baxmayaraq, gördüyünüz kimi azarkeşlər hələ də meydana gəlməkdə davam edirlər. Artıq 2 saatdir ki, stadionun qapıları açılıb və azarkeşlər öz yerlərinə almaqda davam edirlər. Onu da qeyd edək ki, sonda bugün qarşılaşmaya 21 mindən çox bilet satılıb.
Bu da o deməkdir ki, bütün arenalar, arenanın bütün tribunaları dolu olacaq və hazırda biz əsas qapının yanındayıq. Buna baxmayaraq, hələ də azarkeşlər stadiona gəlməkdə davam edirlər. Mən isə vaxt itirmədən heyətləri sizin diqqətinizə çatdırmaq istərdim. Dünən keçirilən mətbuat konferansında baş məhçimiz Qurban Qurbanov optimal heyətlə, kompleksləşmiş heyətlə meydana ilk 11-liyi buraxacağını bildirmişdi və bugün də onu biz görürük. Tamaşaçıların diqqətinə vaxt itirmədən çatdırmaq istərdim ilk start 11-liyimizi. Qapıda Mateusz Kochalski bugün qapımızı qoruyan qapçımız o olacaq. Müdafiə xəttində Abbas Hüseynov, Bədavi Hüseynov, Kedim Medina, Evin Cəfər Quliyev. Yarı müdafiə xəttində Julio Romao, Marko Yankovic, Leandro Andrade, Yasin Benziya, Abdullah Zubir və hücum xəttində isə ənənəvi və azarkeşlərin sevimlisi olan Braziliyalı futbolçumuz Juninho start 11-likdə meydana daxil olub. Ajax komandası isə 4-3-3 taktiki sxemi ilə bugün start 11-likdə meydandadır. Artıq qarşılaşma başlayıb, 5 dəqiqə geridə qalıb. Artıq biz isə azarkeşlərin səsindən onu hiss edə bilirik ki, komandamız sürətli hücumlarla elə ilk dəqiqədən Ajax komandasına, Niderland təmsilçisinə çətinlik yaradır. Tofiq Bəhrəmov adına Respublika stadionundan çatdıracaqlarımız bu qədər idi. Sözü isə yenidən studiyaya buraxıram. Əməkdaşımız Fuad Eldarov Tofiq Bəhrəmov adına stadiondan son məlumatları çatdırdı. Qeyd edək ki, 3-cü tur mərhələsində Niderlandın Ajax komandası ilə qarşı-qarşıya gələn Qarabağ artıq 5 dəqiqədən çoxdur ki, belə deyək, mübarizə aparır və biz də təmsilçimizə uğurlar arzulayırıq və davam edirik. Heydər Əliyev prospekti yaxınlığında Nəriman Nərimanov metro stansiyasına qısa məsafədə yerləşən City Garden Nərimanov sakinlərə unikal yaşayış imkanları təklif edir. Geniş yaşıllığa malik bu kompleks şəhərin ritmini təbiətin gözəlliyi ilə bir araya gətirir. Bu möhtəşəm layihə haqqında ətraflı məlumat növbəti sujetdə. Rahat və lüks həyatın harmoniyası olan City Garden Nərmanovda təmir işləri sürətlə davam edir. Qısa müddətdə təhvil veriləcək premium təmirli mənzil axtarışında olan müştərilərimiz üçün müxtəlif sahəli mənzillərimiz mövcuddur. Xüsusilə optimal şəkildə planlanmış 4 otaqlı mənzilimizi vurğulamaq istəyirəm. Bu mənzil geniş qonaq otağı, mətbəx, 3 yataq otağı, 2 sanitar qovşaq, camaşırxanadan ibarətdir və geniş mənzil sahibi olmaq istəyənlər üçün bütün imkanları özündə birləşdirir. Qeyd edim ki, City Garden Nərmanovun təmir tikintisində məşhur dünya markalarından istifadə edilir. Hamam aksesuarları Almanya istehsalı Groh, pəncərə şüşələri Amerika markası Guardian Glass, kabel sistemi İtaliya markası Prismian yanmayan kabelləri, elektrik açarları və aksesuarları isə İtaliya istehsalı Gevis'dir. Müştərilərimiz satış ofisimizə yaxınlaşaraq bu mənzilin planlanması və premium təmiri ilə bilavasitə tanış ola bilərlər. Belə, ASTV Xəbər komandasının hazırladığı xəbərləri izlədi. Studiyada Vəfa Seyidova idi hələlik.